Ötən gün Bakı-Sumqayıt magistralında baş verən yol nəqliyyat hadisəsi zamanı xəsarət alanların son vəziyyəti açıqlanıb. Sumqayıt Tibb Mərkəzinin nəzdində olan təcili tibbi yardım xəstəxanasına hospitalizasiya olunan 19 nəfərdən 14-ü artıq ambulator müalicə üçün evə buraxılıb. Digər 5 nəfərin isə müalicəsi tibb müəssisəsinin müvafiq şöbələrində davam etdirilir. Onlardan qapalı kəllə beyin travması, sol dizin qapalı sınığı diaqnozları ilə reanimasiya şöbəsində müalicəsi davam etdirilən 1993-cü il təvəllüdlü kişi cinsli şəxsin vəziyyəti ağır qiymətləndirilir. Həmin şöbədə qapalı kəllə beyin travması diaqnozu ilə müalicə alan 1961-ci il təvəllüdlü qadın cinsli şəxsin vəziyyəti orta ağırdır. Qapalı kəllə beyin travması və baş beyin silkələnməsi diaqnozları qoyulan 1986 və 1988-ci il təvəllüdlü qadın cinsli şəxslərin müalicəsi isə neyrocərrahiyyə şöbəsində davam edir.